Bakı Ağır Cinayətlər Məhkəməsində 28 yaşlı qızı bıçaqlamaqda təqsirləndirilən Tural Zeynalovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. RTV Qafqaz İnfoya istinadən xəbər verir ki, o Cinayət Məcəlləsinin 126.2.4-cü xuliqanlıq niyyəti ilə sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham edilib. Məhkəmənin hökmünə əsasən Tural Zeynalov 6 il 1 ay müddətinə azadlıqdan məhrum edilib. Hadisəyə gəlincə 2000-ci il təvəllüdlü Tural Zeynalov ötən il oktyabrın 3-ü gecə saat 1 radələrində Nizami rayonu Qaraqarayev prospektində yerləşən gecə klubunda gənc qızla tanış olub. Sonra tərəflər arasında mübahisə yaşanıb və o, zərif cinsin nümayəndəsini bıçaqlayıb. İstintaq zamanı məlum olub ki, Tural Zeynalov əvvəllər oğurluq etdiyinə görə məhkumluq həyatı yaşayıb. Qeyd edək ki, təqsirləndirilən şəxs vətən müharibəsi iştirakçısı olub və bir neçə medalla təltif edilib.